Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük hər birinizi. 2016-cı ilin yekunlarına həsr olunmuş tədbirdə Rusiya Xarici Siyasət İdarəsinin rəhbəri Lavrovun işlətdiyi Qarabağ Azərbaycanın daxili məsələsi deyil fikri bir mənalı qarşılanmayıb. Biz qarşılayı dəqiqələrdə məhz bu fikri müzakirə edəcəyik. Bunun üçün studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən Azərbaycan Milli Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri politoloq Natiq Miri. Xoş gəlmişsiniz Natiq Məllim. Təşəkkür edirəm. Və məndən solda əyləşən Elşad Musayev. Xoş gəlmişsiniz Elşad Məllim. Böyük Azərbaycan Partiyasının sədri. Natiq Məllim, ilk sualı sizdən başlayaq. Artıq Lavrovun işlətdiyi fikir mətbuata məlumdur və birmənalı qarşılanmır. Bunu tənqid edənlər də var, müəyyən mənada təqdir edənlər də var. Siz necə düşünürsünüz? Lavrovun sərt münasibəti, təbii ki, burada jurnalistin sualına sərt davranışı və birmənalı olaraq Qarabağ Azərbaycanın daxili məsələsi deyil ifadəsi necə qiymətləndirirsiniz? Bu nə qədər bir ölkə üçün, həm də ATƏT-in Minsk qrupunun həmsədri olan ölkə üçün belə bir müdaxiləsi nə qədər düzgün hesab olunur? Təbii ki, ATƏT-in Minsk qrup həmsədir dövləti olaraq Rusiya Xarici İşlər Naziri Lavrovun suala verdiyi cavab adekvat deyil. Əvvəla ona görə ki, Rusiya Dağlıq Qarabağ münaqişəsinin çözülməsi üçün bir vasitəçi olaraq iştirak edir. Ona görə ayrıca Azərbaycan dövlətinin bilavasitə bu məsələdə hüquqlarının məhdudlaşdırılması yönündə Rusiya kimi bir dövlətin Xarici İşlər Nazirliyinin nazirinin çıxış etməsi təbii ki, həm etik, həm də diplomatik deyil. Ayrıca bu sualı qətiyyən təsadüf olaraq da qəbul etmək lazım deyil və bunu birbaşa Lavrovun mövqeyi olaraq da qəbul etmək mümkün deyil. Bu bilavasitə son zamanlar Rusiyanın Azərbaycan dövlətinin müəyyən mənada mövqeləri ilə razılaşmadığı ilə bilavasitə bağlıdır. Çünki fikir verirsinizsə, bu hadisəyə qədər artıq bir neçə hadisələr baş vermişdi ki, bu hadisələr bilavasitə Azərbaycanın maraqları kontekstində deyildi. Xüsusilərdə bilirsiniz ki, KVN-də Maslyakovun qondarma Dağlıq Qarabağ Qarabağın komandasını bilavasitə həmin tədbirə dəvət etməsi. Ayrıca bilirsiniz ki, erməni ordusunun hərbi təxribatları nəticəsində Azərbaycan əskərliyinin cənazəsinin geri qaytarılması məsələsinə bütövlükdə Rusiyanın laqeyd qalma məsələsi və digər məsələlər var ki, bu məsələlər göstərir ki, son zamanlar Rusiya Azərbaycan dövlətinin siyasi xəttindən o qədər də məmnun deyil. Xüsusilə də nəzərə alsaq, bilirsiniz ki, Lapşin Azərbaycan dövlətinin razılığı olmadan qondarma Dağlıq Qarabağ ərazisinə bir səfər etdi və bu səfər çərçivəsindən sonra ilk dəfə olaraq Azərbaycan dövləti bunu cinayət xarakterli qəbul etdi və beynəlxalq polisə müraciət etdi. Və bu yöndə Lapşini bilirsiniz ki, Belarus ərazisində həbs elədilər və Azərbaycan rəsmi olaraq müraciət elədi ki, Lapşini ekstradisiya olaraq Azərbaycana göndərsinlər. Təbii ki, bu böyük bir Rusiya dövləti üçün gözlənilməz və razı olmadığı bir məqam idi. Və təbii ki, Rusiyanın buna yönəlik adekvat addımları gözlənilirdi ki, Lavrovun suala verdiyi reaksiyasını da təxminən həm də bu kontekstdə qəbul etmək lazımdır. Çünki Rusiya heç bir zaman postsovet məkanındakı ölkələrlə bərabər hüquqlu münasibətlər sistemi qurmayıb və bundan sonra da quracaq deyil. Bunu bir mənalı olaraq qəbul etmək lazımdır. Ayrıca, təbii ki, Rusiya vətəndaşını Azərbaycan dövlətinin bir ekstradisiya olaraq cinayət xarakterli Azərbaycan dövlətinə verilməsi hüququnu da Rusiya bu addımı ilə qəbul etmədiyini ortaya qoydu. Ayrıca, Dağlıq Qarabağ problemində başqa bir proses də baş verir ki, Rusiya bu prosesdən də tamamilə məmnun deyil. Bu nə ilə bağlıdır? Bilirsiniz ki, son zamanlar Azərbaycan dövləti
bir sülh platforması ilə bağlı böyük bir proses başladı. Artıq ona yaxın erməni ictimai fəalı, bəli, bilirsiniz ki, artıq bu prosesə qoşulub. Bu, həm bunların içərisində həm Azərbaycan vətəndaşları var ki, hansı ki Dağlıq Qarabağ ərazisində yaşayırlar. Eyni zamanda Ermənistanda fəaliyyət göstərən insanlar var və eyni zamanda Ermənistandan bilavasitə Sarkisyan siyasi hakimiyyətinin deyək ki, məhdudiyyətindən qaçmış insanlar var ki, bu insanlar da bu prosesə qoşulublar və bu proses fikir verirsinizsə çox bir mənalı olaraq Azərbaycan dövlətinin maraqları kontekstində baş verir və müəyyən üstünlüklər Azərbaycana qazandırır. Bu, Ermənistanın maraqları çərçivəsində deyil və Lavrovun cavabı göstərdi ki, bu, Rusiyanın maraqları kontekstində də deyil. Niyə? Çünki belə bir platformanın yaranması və prosesin bu şəkildə yürüdülməsi artıq təkcə Ermənistan-Azərbaycan çərçivəsindən çıxaraq bir beynəlxalq auditoriyada çox müsbət qarşılanmaqdadır. Və buna adekvat olaraq fikir verirsinizsə, həm ATƏT, həm də Avropa Birliyi çərçivəsində çox müsbət rəylər artıq gəlməkdədir. Siz də hesab edirsiniz, həmən diplomatik münasibətlər işə düşsə, münaqişənin həlli Rusiyanın əlindən çıxa bilər? Söhbət ondan gedir ki, Rusiya heç bir vəclə Dağlıq Qarabağ münaqişəsinin həllini öz monopoliyasından kənarda görmür. Təşəkkür edirəm. Və heç bir vaxtda imkan verməyəcək ki, hər hansı bir ölkə ciddi mənada bu prosesə müdaxilə etsin. Təşəkkür edirəm. Eşəl məlum, Nasir bəy belə deyil də, bu fikirdədir ki, baş verən hadisə, məlum hadisə öz təsadüfən baş vermir və bu əvvəlcədən hazırlanmış bəlkə də bir senaridir. Siz necə düşünürsünüz? Məsələ iki tərəfdən yanaşmaq lazımdır. Bir tərəfdən konkret Lavrovun fikirlərinə, ikinci tərəfdən Lavrovun bu cəsarəti hardan almasına baxmaq lazımdır. Mən burada da qeyri-adi, mən heç nə görmürəm. Yəni, bu adi bir mətbuat konfransıdır. Sual verdiyib, sualın da cavabı verdi. Burada deməli, Lavrov məsələnin müstəsna Azərbaycanın deməli, daxili işi olmaması kimi qələmə verir. Hesab edirəm, buradan bundan da daha çox təxribat xarakterli başqa məsələlər var. Ona diqqət yetirmək lazımdır. Belə baxanda biz deyirik, Azərbaycanın daxili işidir. Daxili işidir və sual verən də deyir ki, deməli, terrorçulara qarşı orada bir tədbir keçirmək olar, ərazini boşaltmaq lazımdır, işğal altındakı və s. Amma əslində baxanda reallıqda nədir? Orada... O terrorçular deyəndə Ermənistanın oradakı qoşunun nəzərdə tuturur da təbii ki. Onu deyə bilmərəm, onu nəzərdə tutur, yoxsa başqa Dağlıq Qarabağın öz ərazisindəki o silahlı birləşmələri nəzərdə tutur. Amma reallıq ondan ibarətdir ki, deməli, Ermənistanın orada çoxlu silahları var. Əskərləri var, tankı var, ondan sonra BT-ləri var, ağır silahları var. Ermənistan ordusu faktiki oturub orada. Belə olanda deməli, bu Azərbaycanın bir növ belə götürəndə Azərbaycan-Ermənistan arasındakı bir məsələdir. Artıq bu daxili iş məsələsindən də çıxdı. Ermənistanla Azərbaycan arasındakı bir münaqişədən söhbət getməlidir. Danışıqlar əsasında da bu belə gedir. İkinci tərəfdən bizdə daha çox vurğulanır ki, Lavrov erməni əsirlidir, ona görə belədir, o təbiidir, qeyri-adi heç nə yoxdur. Amma əslində baxanda Lavrovun təxribat xarakteri başqa nüanslara toxunması var ki, mənə elə gəlir diqqət daha çox ona yönəltmək lazımdır. Belə ki, Lavrov BMT Təhlükəsizlik Şurasının qətnaməsindən danışır və orada əsas kimi götürür ki, atəşkəsə riayət olunmalıdır. Amma Lavrov orada ərazilərin bir mənalı olaraq işğalçı tərəfindən işğal olmuş ərazilərin boşaldılması demir. Onu demir. Əslində BMT onlar daha çox göstərir. Lavrov bilərəkdən bunu demir. Bizim ictimaiyyətdə də, bizdə müzakirə olan məsələ də daxili məsələsidir, daxili məsələsidir. İndi ona toxunacağım, nəyə görə belə deyim. Ondan sonra deməli, son vaxtlar bildiyiniz kimi Rusiya-Türkiyə arasında da bu müəyyən danışıqlar gedir, Azərbaycan tərəfi də müəyyən cəhdlər edir, bir hücum şalma olsun, filan olsun. Ümumi son vaxtlar məlum olan bəyanatlar ondan ibarət idi ki, Rusiyada bir növ ona gəlirdi ki, işğal olan ərazilər müəyyən hissəsi üçün olmasa boşaldılsın, ondan sonra status məsələsi həll olunsun. Azərbaycan illərdir ki, bunu istəyir. Amma Lavrov burada deyir ki, işğal olmuş ərazilər boşaldılsın, dərhal da status məsələsini qoyur. Deməli, bu, diqqət çəkən amil budur. Yəni, danışıq pozma məsələsi əsasən bu iki nüansın üstə durur. Lavrovun bu diqqəti, bu daha doğrusu cəsarəti hardan alması məsələsində toxunmaq lazımdır əslində baxanda. Bir mənalı demək lazımdır ki, Azərbaycan ərazisini Ermənistan işğal edib, amma Ermənistan Rusiyanın köməyi ilə işğal edib. Biz həqiqətin gözünə dik baxmırıq.
Azərbaycan qorxaq mövqedədir, Azərbaycan siyasiləri də, hökumət nümayəndələri də qorxaq mövqedən çıxış edirlər, məsələnin üstə getmirlər. Ona görə də Rusiya üstələyir. Kim bilmir ki, Azərbaycan Rusiyanın təsir dairəsindədir, Azərbaycan hakimiyyəti özünü Rusiyanın uşağı kimi aparır, Azərbaycan hakimiyyəti hakimiyyətə də Rusiyanın köməyi nəticəsində gəlib. Bu problemi də Rusiyanın özü yaradıb, təkcə bu deyil ki, deməli, Moldovada problem yaradılıb, Gürcüstanda problem yaradılıb, Ukraynada indi problem yaradılıb, Azərbaycanda problem yaradılıb. Yəni bu bölgəni Rusiya nəzarətdən vermək istəmir. Ona görə açıq demək lazımdır, Azərbaycan hakimiyyətinin çox ciddi günahı var. Azərbaycan hakimiyyətinin siyasi iradəsi yoxdur. Aprel döyüşlərində də Azərbaycan ordusu döyüşdü, amma Azərbaycan deməli baş qərargah rəisi kiminsə də bu cəmiyyətin xəbəri olmadan məlum oldu ki, Rusiyada sülh danışıqları aparır. Nəcməddin Sadov Azərbaycan ordusunun rəhbərində olan adam, yoxsa Rusiyanın buradakı nümayəndəsidir? Kimdir o? Bununla toxunmaq lazımdır. Bu məsələ, bu nüanslara deməli diqqəti yönəltmək lazımdır. Ona görə Azərbaycan hakimiyyəti təbii ki, ölkədə istənilən, əgər müharibə olarsa, işğal altındakı torpaqlarımızı azad etmə məsələsi gündəmə gəlirsə, hamının dəstək verilməsi qaçılmazdır. Bu informasiya, yeni informasiyadır. Yeni informasiyadır ki, burada döyüşdə gedən vaxtı məlum oldu ki, bizim baş qərargah rəisi, Ermənistanın baş qərargah rəisi Rusiyaya dəvət olunublar. Orada yəni, aprel döyüşlərindən söz edir. Üçüncü gündən sonra məlum oldu ki... Amma bəzi iddialar var ki, aprel döyüşünün bir senari, Rusiya özü hazırlanmışdı senari kimi. Yəni bu iddialarla bu onun dəvət olunub sonra... Kim hazırlamışdı, kim hazırlamamışdı, Azərbaycan ordusu nə qədər getdi, nə qədər gedə bilərdi bunlar... Və getmədi. Getdi, getmədi bunlar başqa söhbətin mövzusudur. Amma fakt ki, həmin anda deməli məlum oldu ki, baş qərargah rəisi ilə bizim baş qərargah rəisi, Ermənistan baş qərargah rəisi Moskvadadır. Onlar razılığa gəldilər, sülh danışığı. Bunu gizlətmədi ki, Rusiya tərəfi də açıq-aşkar bəyan edib. Təşəkkür edirəm Şərbə. Nasır müəllim, əslində belə bir Lavrov mövqe qoydu ortaya. Bu həm də beynəlxalq danışıqlar müstəvisinə bir fərqli mövqe idi ki, ərazilərin boşaldılması ilə Qarabağın statusunun təyin olunması eyni aparılmalıdır. Amma bugünə qədər bu fərqli idi. Əvvəl ərazilərin boşaldılmasından söhbət gedirdi, sonra Qarabağın statusunun yəni dəqiqləşdirilməsi gündəmdə idi. Yəni Qarabağ münaqişənin həll olunması bu istiqamətdə danışıqlar gedirdi. Amma Lavrovun gözlənilmədən belə bir mövqe ortaya qoyması, eyni zamanda ərazilərin boşaldılması və Qarabağın statusunun təyin olunması sizcə nədən irəli gəlirdi? Və yaxud mən təxminən bu suala cavab verdim. Demək ki, aprel döyüşlərindən sonra təbii ki, regionda həm də beynəlxalq səviyyədə geosiyasi vəziyyət dəyişdi və bu vəziyyət təbii ki, Azərbaycanın xeyrinə dəyişdi. O baxımdan düşünürəm ki, belə olan bir məqamda Rusiya daha çox mərhələli həll variantına üstünlük verməyə başladı. Çünki bunun alternativini Azərbaycan qəbul etmirdi. Ona görə də... Yo, əslində, bu həl variantı, elə, həməşə bu həl variantı olub da, ərazilərin boşaldılması, sonra statusun təyin olunması. Əksinə, heç vaxt mərhələli həl variantına üstünlük verilməyib. Bütün zamanlarda paket həl variantına üstünlük verilib ki, bu varianta da Ermənistan dövləti razıdır. Bircə dəfə mərhələli həl variantına, paket variant, mərhələli həl variantına üstünlük verilib ki, o da Terpetrasyanın prezidentlik dönəmində idi və bu təklifə razılıq verdiyi üçün məhz Rusiyanın vasitəsi ilə devrildi. Və ilk dəfə idi ki, yenidən mərhələli həl variantına gəlinirdi. Bu da aprel döyüşlərində təbii ki, Azərbaycan ordusunun Ermənistan ordusuna bütün dünyada sübut elədi ki, Azərbaycan özü müstəqil qaydada öz torpaqlarını azad edə bilər. Ona görə də bir növ zaman qazanmaq üçün mərhələli həll variantı çərçivəsində müəyyən danışıqlar getməyə başladı. Bilirsiniz ki, həm Viyanada, həm də Peterburqda bu cür görüşlər oldu. Ancaq çox təəssüf ki, bu üstünlükdən, yəni bunu üstünlüyə, bir geosiyasi üstünlüyə Azərbaycan çevirə bilmədi. Nəticədə nə oldu? Nəticədə o oldu ki, Rusiya Ermənistana zaman qazandırdı. Ermənistan dövləti özünə gəldi. Eyni zamanda Sarkisyan siyasi hakimiyyətinə qarşı olan bütün mənfi münasibət tamamilə dəyişdi. Rusiya olan mənfi münasibət dəyişdi. Eyni zamanda ən müasir silahları demək olar ki, pulsuz qaydada Rusiya Ermənistana verməklə regionda hərbi balansı təmin etdi. Artıq fikir verirsinizsə, Ermənistan yenidən Azərbaycanla güc müstəvisində danışmağa başlayıb. Yəni bu əzələ nümayişidir və birdən-birə 180 dərəcə Rusiya
xarici siyasət idarəsinin başçısının bu cür mövqe ortalığa qoyması göstərir ki, Azərbaycan dövlətinin mövqeyindən razı deyirlər. Söhbət bundan gedir. Ancaq çox təəssüf ki, Azərbaycan hakimiyyəti də yekcins deyil və monolit bir komanda mövcud deyil. Bugün hiss olunur ki, Azərbaycan hakimiyyətində ikili bir fikir var. Hətta Dağlıq Qarabağ məsələsinə bağlı. Çünki əks təqdirdə biz Lider TV-nin Moskvadakı nümayəndəsinin dərhal bir sual verməklə işdən azad olunmasını heç cür başa düşmək və anlatmaq mümkün deyil. Ancaq hər bir halda yenə deyirəm, Rusiya Xarici Siyasət İdarəsinin başçısı Lavrovun bu cür münasibət göstərməsi göstərir ki, Azərbaycanın son davranışları Rusiyanın geosiyasi maraqları çərçivəsində deyil. Səbəb budur. Təşəkkür edirəm. Əşəd bəy, bu Lavrovun bu açıqlamasına, bu sərt münasibətindən sonra Azərbaycan tərəfi Rusiyadan silah alacağını bildirdi. Burada nə baş verir? Burada bu səbəb. Alternativ cavab edirmi? Yoxsa Rusiyanı sakitləşdirmək üçün mən sizdən silah alacağım, bu sakitləşdirmək üçün atılan bir addım? Burada heç nə baş vermir. Bütün bu danışıqlardır. Bunların əksəriyyəti imitasiya xarakteridir. Rusiya da vəziyyət çox yaxşı bilir, Azərbaycan da vəziyyət çox yaxşı bilir. Rusiyanın dövlət başçısı Azərbaycanda xeyli qism adama orden medal verdi. Bu adamların nə xidməti var Rusiya qarşısında? Biz bir müddət bundan əvvəl, deməli, ölkədə problemin yaranmaması üçün, problemlərin çözümü üçün, ondan sonra bir vətəndaş sülhü üçün, işğal altındakı torpaqların azad olunması ilə bağlı, deməli, Azərbaycan hakimiyyətinə bir neçə siyasi təşkilat müraciət edib, bir dialog başlamaq istədik. Müəyyən müddət bu gedəndən sonra Rusiya xətti bir mənə olaraq dialogdan imtina elətdir. Prezidentin nümayəndəsi ilə görüş keçirdirdi. Rusiya istəmədi Azərbaycanda ki, bir hakimiyyətlə müxalifət arasında, cəmiyyət arasında bir dialog olsun. Ona görə Azərbaycan hakimiyyəti bu problemləri çözməlidir. Bu danışıqlar illərlə gedir, mərhələli həll paketini Azərbaycan təklif edir, ondan sonra digər variantlar ortaya çıxır. 96-cı il idi, səhv eləmirəmsə də 97-ci il idi. ATƏM yarandı, sonra ATƏT yarandı. Mən o vaxt bir çıxış eləmişdim ki, ATƏT bataqlıqdır. Üç həmsədir var, bu dövlətlərin üçü də Ermənistan tərəfdədir. Azərbaycan ordusu bir də bir şey var. Azərbaycan ordusu nə vaxt cəhd elədi ki, öz ərazisini işğaldan azad eləsin? Boyun əyənin boynunu vurarlar. Azərbaycan hakimiyyəti boyun əyir. Ona görə də Azərbaycanın, onlara timsalında Azərbaycanın boynunu vururlar. Bir qum dənəsi azad eləmək istəmir. Azərbaycan olsun cəhd, Azərbaycan hakimiyyəti cəhd eləmir. Deməli, 1947-ci ildə İsrail dövləti yaradılanda Fələstin dövlətinin yaradılması nəzərdə tutulmurdu. Amma illər ərzində bu ərəblər ağır müasir silahlara daş atdılar. Əslində, onlar eyni qaydada nəzərdə tutulurdu. İstəmirdilər. Yəhudilər istəmirdi Fələstin dövləti yaradılsın. Yox, BMT-nin qərarı vardı. İki dənə dövlət yaradılmalı idi. İstəmirdi ki, yaradılmasın. Yox, istəmə ayrı, ancaq BMT-nin qərarı vardı. Bu günə qədər də o qərar hələ də qüvvəyə minmir. Yəni, bu yəhudilər istəmirdi dövlət yaransın. Bunlar daşla kəsənin öz dövlətini qurdu. Bizim işğal altında torpağımız var. Düzdür. Bizim ordumuz var. Müasir silahlar alınır. Rusiyadan alınsın, oradan alınsın, bunun alınsın. Təxliyə yoxdur. Azərbaycan hakimiyyətinə kim mane olur xırda operasiyalar həyata keçirsin? Azərbaycan hakimiyyəti özü bayaq dediyim kimi qorxaq mövqedədir, ehtiyatlı mövqedədir. Ona görə Rusiyanın siyasətini burada həyata keçirir. Gücünü ermənilərə tərəf istiqamətləndirmir. Azərbaycan hakimiyyəti gücü Azərbaycan müxalifətinin üstündə sınayır, Azərbaycan cəmiyyətinin üstündə sınaqdan keçirir. Sadə insanların üzərində, vətəndaş cəmiyyətinin üzərində, medianın üzərində gücü deməli sınaqdan keçirir. Əslində baxanda bu güc o istiqamətə yönəlməlidir. Kənardan da bax görməlidir ki, Azərbaycan ordu deməli Azərbaycan ordusunun timsalında Azərbaycan xalqı, Azərbaycan hakimiyyəti sakit durmur, torpaqlarını işğaldan azad eləmək istəyir. Biz bu cəhdi görmürük. Ona görə bu danışıqları Rusiya da çox yaxşı bilir, Azərbaycan hakimiyyəti də yaxşı bilir. ATƏT-də olan o həmsədrlər də bura gəlib gedirlər. Onlar da vəziyyət çox yaxşı bilir. Bu imitasiyadan başqa bir şey deyil. Təşəkkür edirəm. Nəsim müəllim, belə deyək də siz də qeyd elədiniz ki, aprel döyüşləri hadisələrindən sonra Azərbaycanın mövqeyi dünyada, beynəlxalq aləmdə biraz gücləndi və daha aydın yəni ortaya qoyuldu. O zaman Azərbaycan nəyə arxalanıb? Rusiya həm də eyni zamanda qeyd edirsiniz ki, Rusiya Azərbaycanın sonrakı, yəni son dövrlərdəki mövqeyindən narahat olduğuna görə bu cür açıqlama ilə yəni açıqlama verdi. O zaman Azərbaycan nəyə arxayındır? Yəni burada Qərbin dəstəyi varmı, yoxsa Azərbaycan nədən dəstək alıb Rusiyaya qarşı yəni bu cür diplomatik vətəndaş diplomatiyasına üstünlük verir və s. Əslində
Dağlıq Qarabağ problemi bugün Amerika Birləşmiş Ştatlarının rəhbərliyi elədiyi, deyək ki, Qərb və Qərb institutları da etiraf etdilər ki, artıq Dağlıq Qarabağ probleminin həllində həlledici qüvvə Rusiyadır. Və bu ən böyük yanlışdır. Niyə? Çünki Rusiyanın, bilirsiniz ki, Cənubi Qafqazda konkret geosiyasi maraqları var. Dağlıq Qarabağ kimi eyni zamanda Gürcüstanın daxilində olan Abxaziya və Osetiya problemləri də bilavasitə ondan ötürü sürünü yaradılıb ki, istənilən zaman bu bölgələrin qərbə inteqrasiyasının qarşısını almaq mümkün olsun. Və Dağlıq Qarabağ problemi də bu təhlükə Rusiya üçün varkən bütün zamanlarda mövcud olacaq və Rusiya maraqlı deyil ki, Dağlıq Qarabağ problemi həll olunsun. Birinci yanlış, qərbin yanlışı buradaydı. Ona görə də fikir verirsinizsə, Rusiya artıq tamamilə bu prosesi öz nəzarətinə və monopoliyasına alandan sonra demək olar ki, yenidən Dağlıq Qarabağ prosesi donduruldu. Və Azərbaycan maraqlı deyil ki, bu proses dondurulsun. Ona görə də məhz aprel savaşı baş verdi ki, yenidən dünyanın prioritet olaraq gündəminə Dağlıq Qarabağ problemini gətirsin və buna nail oldular. Ancaq bundan ötəsini Azərbaycan hakimiyyəti edə bilmədi. Niyə? Çünki düşünürdü ki, Rusiya nə isə edəcək. Rusiya növbəti dəfə Azərbaycanı aldatdı. Nəticədə nə oldu? Ermənistana zaman qazandırdılar, Ermənistanı silahlandırdılar və güc balansını Cənubi Qafqazda yarada bildilər. Rusiyanın xeyrinə? Rusiyanın xeyrinə. Təbii ki, Ermənistanın xeyrinə olduğu üçün həm də Rusiyanın xeyrinədir. Çünki Ermənistan Rusiyanın strateji, hərbi müttəfiqidir. Ayrıca bir şeyə də nəzər almaq lazımdır ki, Azərbaycan bu prosesi yenidən gündəmə gətirmək və aktivləşdirmək üçün hansısa, deyək ki, yollardan istifadə etməlidir ki, bu vətəndaş cəmiyyəti vasitəsilə bu cür yollarla yenidən bu prosesi aktivləşdirmək istəyir və düşünürəm ki, bu müsbət bir addımdır. Niyə? Çünki müəyyən mənada Ermənistanda, Dağlıq Qarabağda və xaricdə yaşayan ermənilərin bu prosesə müsbət yanaşması hər bir halda beynəlxalq aləmdə Azərbaycanın əlini siyasi cəhətdən gücləndirən amillərdir. Bu baxımdan müsbətdir. Ayrıca Azərbaycanın müstəqil bu cür addımları Rusiyanın maraqları çərçivəsində deyil. Rusiya maraqlıdır ki, hər şey Rusiyadan icazə alınmış şəkildə baş versin. Ayrıca onu da nəzərə alın ki, Suriya prosesində Rusiya öz ətrafında postsovet məkanı ölkələrindən bir koalisiya, bufer zonası yaratmaq istəyirdi. Buna nail olmadı. Yəni, bir mənalı olaraq Azərbaycan Suriya prosesində Rusiyanın yanında durmadı. Niyə? Çünki Rusiyanın yanında durmaq Azərbaycana heç nə qazandırmırdı. Başqa tərəfdən onu da nəzərə almaq lazımdır ki, Azərbaycan son zamanlar, bilirsiniz ki, Qərb institutlarının, xüsusilə də Amerika Birləşmiş Ştatlarının yardımı ilə bir strateji yol xəritəsi hazırlayıb. Doğrudur, hələlik bunun adı mövcuddur. Bunu real şəkildə tətbiqini biz Azərbaycan iqtisadi və siyasi institutlarında görmürük. Ancaq hər bir halda belə bir yol xəritəsi mövcuddur və bu ildən inşallah tətbiq olunması gözlənilir. Və bu amilin özü də nədənsə bizim cəmiyyətdə bunu görmürlər. Amilin özü də Rusiyanı ciddi mənada narahat edir. Niyə? Çünki islahatlar yolu ilə müsbət mənada dəyişən və qərb yönümlü bir ölkə Rusiyanın ətrafında Rusiyanın maraqları çərçivəsində deyil. Əksinə, demokratik bu cür cəmiyyət, açıq bir cəmiyyəti olan bir ölkənin mövcudluğu Rusiya üçün bütün zamanlarda təhlükə olub və bugün də təhlükə olaraq var olmaqdadır. Ona görə də bunu da qətiyyən diqqətdən qaçırmaq lazım deyil. Ayrıca dünənə kimi, yəni o sual verilənə qədər Rusiyanın və Lavrovun Azərbaycana və Dağlıq Qarabağa münasibəti tamamilə fərqli idi. Nə baş verdi ki, birdən-birə Lavrovun tamamilə rəyi 180 dərəcə dəyişdi. Demək ki, Azərbaycanın yürütdüyü siyasət indiki şəraitdə Rusiyanın geosiyasi maraqları çərçivəsində deyil.
Ona görə də Lavrov bu cür cavab verməklə əslində Azərbaycan dövlətinə həddini göstərdi. Təşəkkür edirəm. Əşəb əli, siz necə düşünürsünüz? Həm Natiq müəllimin fikirlərinə istəyirəm sizin qısa münasibətiniz olsun, həm də ki, Qərbin Qarabağ məsələsində Rusiyanın mövqeyi dəstəkləməsi nədən xəbər verir? Yəni, faktiki olaraq Qərb heç bir halda yəni, ortaya hər hansı bir mövqeyi qoymur Qarabağ məsələsində, ancaq Rusiyanın mövqeyi dəstəkləməklə kifayətlənir. Bizim əvvəlcədən bir səhvimiz olub ki, ya fikirləşmişik ki, bir mənalı Qərb problemi həll edəcək və yaxud Rusiya həll edəcək və yaxud İran həll edəcək. Yəni, bir müddətdə siyasət aparıldı, deyildi, balanslı siyasətdir. Heydər Əliyev dövründə idi bu. Qərb ilə də siyasət, deməli, Rusiya ilə danışıqlar aparılırdı və adətən də bu nisbətən daha normal görünürdü. Amma müddət keçdi, zaman keçdi, problem həll olunmadı. Bizə problemin həlli lazımdır. Düzdür, problem həll olunmadı. Ona görə də Azərbaycan hansısa bir müstəqil addım atmaq istəyəndə təbii ki, Rusiya buna mane olacaq. Vətəndaş da, deməli, vətəndaş cəmiyyətinin Dağlıq Qarabağda yaşayan ermənilərin Azərbaycana münasibətinin dəyişməsi, ondan sonra beynəlxalq aləmdə Azərbaycanın əlin gücləndirilməsi məsələsi vacib məsələdir. Burada bir məsələ, hocam, siz bayaq dediniz ki, siyasi hakimiyyətin iradəsizliyi var, bir həm də Rusiya əsas bütün imkanları əlində cəmləşdirən Rusiya bu problemi bu cür, yəni dondurulmuş vəziyyətdə saxlayır. O zaman çıxış yolu nə ola bilər? İzahını verəcəm. Bunun üçün deməli, o halva-halva demək nağıl şirin olmur. Bunun üçün Azərbaycan hakimiyyəti Azərbaycan demokrat seçkiləri keçirməlidir. Azərbaycan hakimiyyəti, deməli, hakimiyyətin üç qolu var. Bu hakimiyyətin üç qolunda normal işləməsi üçün şərait yaratmalıdır. Erməni görəndə ki, Azərbaycanda saxta seçki keçirilir. İstəyər onun, deməli, yaşadığı ərazidə saxta seçki keçirilsin. Bir nəfər aparsın, yaptan oraya namizəd seçsinlər. Yox, istəməz. Bizim bu əlimizi gücləndirmir ki. Azərbaycanda, deməli, qanunlar işləmir ki, Azərbaycanda göstəriş, yuxarıdan aşağıya göstəriş işləyir. Belə olan halda bizim əlimiz güclənər, güclənməz. Yəni, Azərbaycanda hüquq dövlətinin əsas prinsipləri olan o qanun aliliyi prinsipi, hakimiyyət bölgüsü prinsipi, vətəndaşların tutduğu vəzifədən asılı olmayaraq qanun qarşısında bərabərliyi prinsipinə əməl olunmayınca, o dediyimiz, deməli, əl gücləndirilməsi məsələsi əmələ gəlməyəcək. Həm də dünya, Azərbaycan balaca ölkədir, dünya dilə böyükdür. Azərbaycanda, deməli, seçkilərlə bağlı, ölkənin idarə olunması ilə bağlı, rüşvətlə, korrupsiya ilə bağlı, hansı oqqalardan bu hakimiyyət çıxır, dünya çox yaxşı bilir. Belə olan halda bizim əlimiz necə güclənəcək? İki nəfər gəlib, eyni olan saytında işə düzəlməklə bizim əlimiz güclənmir. Amma prinsipcə, deməli, orada olan əhalinin bizim mövqeyimizi, Azərbaycanın mövqeyini müdafiə eləməsi çox yaxşı. Bunun üçün də Azərbaycanın özünə haqq ədalət qorunmalıdır, insanların maddi rifah şəraiti yüksək olmalıdır, demokratiya təmin olunmalıdır ki, kənardan da görünsün ki, Azərbaycanın özündə belə şərait var. Rusiyanı qıcıqlandıran budur və Rusiya məhz Azərbaycanda demokratiya seçkilərinin keçirilməsini istəmir, insan haqq və hüquqlarının qorunmasını istəmir, sərt bir rejim istəyir və bunların göstərişi ilə, deməli, hərəkət edilən bir rejim istəyir. Bu, təbii ki, bu da öbür problemin. Qərbin susunluğunu da biz müşahidə edirik. Qərbdə bütün seçkilərdə Azərbaycanın seçkilərini tanıyıb, demək olar ki, böyük əksəriyyətin. O zaman şey dedim sizə, mən bayaq da dedim, bizim səhvimiz ondadır ki, biz bir mənalı fikirləşirik ki, Qərbdə demokratiya istəyirlər, istəyirsən Qərb olsun, istəyirsən Şərq olsun, istəyirsən Rusiya olsun, bunların hamısının bir siyasi maraqları var və yaxud iqtisadi maraqları var. Birinci növbədə buradan yanaşır. Azərbaycan balaca ölkədir, bizim ölkədə biraz niyə çıxırdı, deyirdik ki, əsri müqaviləsi bağlandı, dünya biz təsir edirik, biz dünya təsir zad eləmirik. Azərbaycan balaca ölkədir, bunları da nəzərə almalıdır və eyni zamanda Azərbaycan özünü dünyaya təqdim eləməyə bacarmalıdır. Gedib Vatikanda, misal üçün, bir kilsə təmir eləməklə, ondan sonra bir yerdə küçə salmaqla, Heydər Əliyev parkı salmaqla bu dünyaya Azərbaycanın sifətini göstərmək olmur. Dünya Azərbaycanın sifətini bir iqtisadi yüksəlişlə, insan hüquq və azadlıqların qorunması ilə, güclü ordu ilə və s. bununla göstərmək lazımdır. Təşəkkür edirəm. Vaxtımız artıq sona yaxınlaşır. Mən bir sual. Sonuncu sualı ünvanlamaq istəyirəm. Natiq müəllim, biz bilirik ki, Rusiya həm də ATƏT Minsk qrupu həmsədr ölkələrindən biridir və birbaşa bu Qarabağ məsələsinin həll olunmasına vasitəsi rolu oynayır. Bu hadisədən sonra, yəni açıq-aşkar Qarabağ məsələsi ilə bağlı açıq mövqe ortaya qoyandan sonra Azərbaycan Rusiyanın vasitəçiliyindən imtina edə bilərmi? Və yaxud da bilərsə, edərsə nə baş verər? Qətiyyən bu son Azərbaycan jurnalistinin verdiyi sualla bağlı bu olayı bir mənalı olaraq uzağa gedən nəticələrə bağlamaq doğru deyil. Və Rusiya-Azərbaycan münasibətləri də hansısa jurnalistin bir sualından asılı olacaq səviyyədə zəif deyil.
Ona görə də mənə elə gəlir ki, məsələyə... Mən hesab edirəm ki, yəni daha doğrusu, mən hesab edirəm ki, biraz bəlkə də mövqe bildirmək kimi çıxır. Amma görünən vəziyyət ondan ibarətdir ki, Azərbaycan və siz də bunu etiraf elədiniz dolayısıyla, Azərbaycan-Rusiya arasında yaranan gərginlik jurnalistin bir sualı ilə sadəcə üzə çıxdı. Sadəcə üzə çıxdı. Yenə deyirəm, ola bilsin ki, bəlkə də süni surətdə yaradılmış bir vəziyyət idi və bu suala eyni zamanda həm suala, həm də sualın cavabı bəlkə də əvvəlcədən razılaşdırılmış bir məqam idi. Yenə deyirəm, Azərbaycana həddini göstərdilər. Və bunun nəticəsində fikir verdinizsə, Davos forumunda Azərbaycan Prezidenti İlham Əliyev belə bir açıqlama verdi ki, Azərbaycan Rusiya ilə gələcəkdə silah almaq məsələsi ilə bağlı, siz də vurguladınız o məsələni. Bu məsələ qətiyyən təsadüf səsləndirilən bir fikir deyildi. Və bu hadisənin özü, bu açıqlamanın özü də göstərdi ki, Rusiyanın son zamanlar Azərbaycandan razı olmadığı məqamlar var. Və bu məqamlardan biri də, təbii ki, bilavasitə Rusiyadan silah almaq məsələsidir. Niyə? Çünki fikir verirsinizsə, son Ermənistanı silahlandırmadan sonra Azərbaycana İsrailin baş naziri Netanyahu səfər etdi və bir çox strateji, eyni zamanda havadan müdafiə sistemlərinin İsraildən alınması ilə bağlı konkret razılaşmalar əldə olundu ki, bu Rusiya dövlətini qətiyyən razı sala bilməzdi. Ona yəni, görə də ki, Rusiyanın bu mövqeyi Benyamin Netanyahu'nun Azərbaycana səfəri ilə bağlı ola bilər. Əlbəttə ki, yəni burada kompleks məsələ var. Yəni heç bir hadisədə bir səbəb yoxdur. Səbəblər toplusu var. Sadəcə müəyyən kiçik hadisələr var ki, bu açıqlamanın ortalığa çıxması üçün daşırıcı bir damla məqam oldu. Yəni bu məsələnin içərisində kompleks məsələlər var ki, o məsələlərdən biri də məhz İsraildən alınan silah məsələsidir. Ona görə Azərbaycan prezidenti Davosda bu məqama xüsusi vurğu vurdu ki, yəni Azərbaycan gələcəkdə Rusiyadan silah almaq məsələsini gündəmdə saxlayır və bu məsələ hələ də müzakirə obyektidir. Mən elə gəlir ki, bununla Rusiyanın müəyyən mənada köpünü almaq istədilər. Ayrıca yenə də deyirəm, Rusiya-Azərbaycan münasibətləri də bir sualdan asılı vəziyyətdə deyil. Mən düşünürəm ki, Dağlıq Qarabağa Rusiyanın münasibəti də artıq bir mənalı həll olundu kimi qəbul etmək də doğru deyil. Çünki Rusiya güvənilir bir ölkə deyil. Və Rusiyanın konkret geosiyasi maraqları təmin olunduğu təqdirdə özünün strateji müttəfiq olan nəinki Ermənistanı istənilən bir ölkəni sata bilər. Biz bunu Rusiya tarixində görmüşük və bundan sonra da görəcəyik. Eyni zamanda onu da nəzərə almaq lazımdır ki, Rusiya, Azərbaycan hətta Minsk qrupundan imtina etsə belə Dağlıq Qarabağ probleminin həllində bugün başqa bir formatda nə isə üstünlük əldə eləmək imkanı minimumdur. Niyə? Çünki Qərb dünyasında, xüsusilə də Avropa Birliyində və Amerika Birləşmiş Ştatlarında da Dağlıq Qarabağ probleminin çözümü üçün yalnız Azərbaycandan güzəşt istəyirlər. Bugünə qədər bəlli idi ki, Dağlıq Qarabağ problemini yalnız Azərbaycanın hesabına həll etmək istəyirlər. Sadəcə olaraq son zamanlar Azərbaycan prezidenti etiraf etdi ki, Azərbaycandan Dağlıq Qarabağın müstəqilliyini istəyirlər. Bu zaten bəlli idi. Əks təqdirdə bilirsiniz ki, Madrid prinsiplərində açıq sürətdə qəbul olunub ki, orada göstərilir ki, referendum keçirilməlidir və bu referendum bütün Azərbaycan ərazisində deyil, məhz Dağlıq Qarabağ ərazisində keçirilməlidir. Və referendumun keçirilməsinin qəbul olunması artıq bu cavabı bəlli sualdır. Çünki ermənilər hamı bilir ki, bilavasitə Dağlıq Qarabağın müstəqilliyinə səs verəcəklər. Və biz bugün hələ də referendum məsələsini Madrid prinsipləri sənədində həll edə bilməmişik. Hətta aprel döyüşlərindən sonra ortalığa çıxan bir Lavrov sənədi, Kazan sənədi deyirdilər. O sənədin içərisində də konkret bir məqam var və o məqam yenə də referendumu Dağlıq Qarabağda keçirilməsini özündə ehtiva eləyir. Ona görə də mən düşünürəm ki, Azərbaycan heç bir halda bugün ATƏT-in Minsk qrupundan imtina eləyə bilməz. Ancaq bir şərtlə, əgər Suriya prosesində Amerika Birləşmiş Ştatlarının yeni administrasiyası Rusiya-ABŞ arasındakı münasibətləri çözə bilsələr və Suriya prosesi çözümə yaxınlaşsa, onda düşünürəm ki, Suriya prosesinin həm Ukraynada, həm də Dağlıq Qarabağ prosesinə çox böyük təsiri olacaq. Niyə?
mən sizə deyim. Çünki fikir verirsinizsə, artıq qlobal formatlarla paralel olaraq regional formatlar dövrəyə girib. Yəni bu günə qədər ABŞ-ın və Rusiyanın olduğu, hətta Avropa Birliyinin olduğu model özünü doğrultmadı. Bu günləri regional format olan Türkiyə, Rusiya, İran üçlüyü formatı dövrəyə girib və bu gün fakt ondan ibarətdir ki, Suriyada atəşkəsdir. Və bu gün Astanada atəşkəsi təməlli olaraq oturda bilsələr, inanın ki, gələcəkdə, yəni fevralın 8-də Cenevrədə yeni bir Suriya prosesinin bütün güclərin marağı ilə belə bir konfransın keçirilməsi gözlənilir ki, bu da həmin atəşkəs təməlinin üzərində qurulacaq. Əgər burada siyasi çözüm olacaqsa, inanın ki, artıq ATƏT-in Minsk qrup formatına da ehtiyac olmayacaq. Yəni belə ki, Türkiyə, Rusiya və İran formatı Dağlıq Qarabağ çözümü üçün bəlkə də həlledici bir format ola bilər. Yəni belə bir ehtimal var. Əşəd bəy, siz necə fikirləşirsiniz? Görünən məsələ ondan ibarətdir ki, Qarabağ məsələsinin həlli imkanları Minsk qrupunun dalanlarına pərçimlənib. Azərbaycan Minsk qrupunun vasitəsiliyindən və xüsusən Rusiyanın bu məsələdə vasitəsiliyindən imtina edə bilərmi? Edərsə nə baş verər? Xahiş edilən vaxtımız çox azdır, qısa. Deməli, çözüm orada axtarılır ki, orada nəsə qaynayır. Azərbaycan yatıb, Azərbaycanın ərazisini işğaldan azad edilmək istəmir ki. Xırda heç olmasa miqyasda belə hücumlar olub, ərazi işğaldan azad olmaz, cəhdlər yoxdur ki, döyüş yoxdur ki, qan tökülmür ki, dünyada gəlsin Azərbaycanı bu bəladan çıxarsın. Azərbaycan Minsk qrupuna imtina eləməlidir, hücumlar cəhd eləməlidir, ehtiraz eləməlidir. Azərbaycan hakimiyyəti xəlvətdə bu problemin həlli ilə bağlı aradan illər keçəndən sonra xəlvət bəyanatları verməməlidir. Azərbaycan hakimiyyəti Azərbaycan cəmiyyətini açmalıdır bu. Özünə bir dəstək qazanmalıdır. Azərbaycan hakimiyyəti hiss olunur ki, bu dəstəyi ölkədən almır, kənardan alır. Ona görə hesabatda Rusiya verir. Və hesab edirəm ki, Azərbaycan hakimiyyəti çox israrlı surətdə Minsk qrupundan imtina ilə bağlı qərar verməlidir. Və cəmiyyətin də buna dəstəyi olmalıdır. Və eyni zamanda israrlı surətdə torpağın işğaldan azad olunması ilə bağlı bizim hərbi əməliyyatlar keçirilməlidir. Ayrı variantımız yoxdur. Əks halda heç kəs bizə dəstək verməyir. Təşəkkür edirəm. Vaxtımız burada sona çatdı. Biz qonaqlarımızla Rusiya-Azərbaycan münasibətlərin, Rusiya-Dağlıq Qarabağ, Azərbaycan-Ermənistan-Rusiya-Dağlıq Qarabağ problemləri müstəvisində müzakirə etdi. Təşəkkür edirəm.